Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Gelsin de gönlün sesi. Bir yaşadım sevgi əngəli Hər sözüm sənə nədənsə səhv gəlir Nə var gülməli, sən ya məndəli 24-7, sənsən gündəmi Mənim ürəyim olur param-param Ahınları bilmirəm, yoxam varam O vicdansız günümü erib qara Ömrümə yenə yağış yağır aram-aram Aram-aram, səni mən unutmaram Başqası mənə haram Səni mən axtaranam, axtarıb taparam Aram-aram, səni mən Başqası mənə haram Səni mən axtaranam, axtarıb taparam Mənim ol heç kəs göz yaşını silməsin Sevməni sevginin olmasın pərdəsi Dərk eləmə bu ömrümün səhnəsi İstəmirəm özgəsin, gəlməsin, gəlsin tək onun sesi Mənim ol heç kəs göz yaşını silməsin Sevməni sevginin olmasın pərdəsi Dərk eləmə bu ömrümün səhnəsi İstəmirəm özgəsin gəlməsin gəlsin tək onun sesi Gəlsin o zaman özəlin səsi, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, bir özəl media layihəsi olan Özəl Doğma Ayrıbı TV-də yenidən efirdədir. Bol əyləncəli, musiqili, söhbətli və əlbəttə ki, bol gülüşlü Özəl yenidən efirdədir. Çünki elə qonaqlar, elə sənət adamlarını dəvət etmişəm ki, onların hər birinin bir-birlə münasibəti çox yaxşıdır, eləcə də mənim. Ona görə də bugün biz bolluca əylənib, deyib, gülüb, yaxşı musiqilər dinləyəcəyik. İlk olaraq biz Nərmin Kərim Bəyalanı təqdim edirik sizə. Gəlsin tək onun səsi mahnısı ilə. Çox istedadlı, çox istedadlı həmkarım. Amma deyəsən, biz onu həmkar olaraq yaxında itirəcəyik. Mənə elə gəlir. Artıq itirmişik. Artıq itirmişik səni. İri addımlarla musiqi dünyasında irəliləyən və bu işə doğrudan da ciddi-ciddi başlayan Şəhriyar Əbilov bizimlədir. Xoş gəldin Şəhriyar, necəsən? Çox sağ olun. Təşəkkür edirəm ki, dəvət eləmsən mən bu möhtəşəm. Hər zaman. Çox maraqlısı, çox maraqlı bir şey var. Bir həftə qaba mən sənin verilişində bir neçə dostumu gördüm. Mehin də buradaydı. Bəli. Verilişə baxdım, dedim, aha, bu verilişə. Yerim məlum. Bir dənə Kazım zəng gəlib çağırdı. Hər zaman, əzizim, hər zaman. Üstündən 4 gün keçdi.
Şuur altınla onu gətirdim. O da məni hiss elədi, eşitdi və zəng elədi. Karma, karma. Bilsən, həmin anda çoxlu pul istəyərdim. Çünki həmin an sənin migin idi, bildiyin necə? Yəni, sən daha çox pul istəsəydin, məncə daha yaxşı olardı. Kəlim zaten səni çağıracaydı olsun. Həmsin. Hoş gəldin Şəhriyar, sən də. Çox sağ ol. Çox istedadlı bir qonağımız daha var. Jurnalistdir. Qələmi çox içidir. Yazır, pozur. Son aylarda isə mən onu daha çox səyahət edən və deyərdim ki, bəlkə də ən çox səyahət edən bir jurnalist hal-hazırda. Onu aferin. Necə bacarırsan, necə vaxt tapırsan? Bax, bu barədə soruşacaq. Hüseyin Məmməsalav, xoş gəldin. Xoş olun, dəvətə görə. Çox xoşdur burada olmaq. İnşallah efirimiz də qəşən keçəcək məncə. İnşallah. Başqa yol yoxdur. Bilirsiniz də, Nərmin Kərimbəyova bizim özəl medianın elə doğma ARB TV-də hazırladığı karaoke özəl verilişinin aparıcısıdır və bəzən biz kulisdə onunla üzləşirik və mənim kulisdə çoxlu geyimlərim var, eləcə də Nərmi xanımın da geyimləri var. Bir neçə gün bundan öncə mən köynəyimi itirmişdim və budur nəticə! Və budur nəticə! Nərmin Kərimbəyova mənim köynəyimi götürüb, qurbandır, qurbandır sənə. Amma sən deyim ki, kompozisiya tamamlanır. Qurbandır sənə, heç bir problem yoxdur. Təşəkkür edirəm əzizim. Mənə bildim demişdim sənə götürəcəm. Yo. Unutdum, üzrlü say. Əyləşək dostlar, əyləşək və özələ başlayaq. Axşamınız xeyir olsun. Bəli, özəl davam etməkdədir. Qonaqlarımız əyləşdi. Süzüm çay sizə. Gəlin, o bir dənə söz var. Türklərin bir sözü var. Deyir, tatlı yiyəlim, tatlı konuşalım. İndi ona görə də mən də sizə... Özü parıltılı Berqa ilə. Eynən. Əhvalımız düzələcək. Ondan çay istəməyək mi? Xoş əhval olacaq. Özü cəlb edər adamdır, gəlsin. Nərmi xanıma bu studiya, bu pavilyon doğmadır, əzizdir. Yaxşı ideya verdim, mən də özüm ki, belə bir... Boşqa bazara yedim. Əslində, belə bir çox məşhurlarda belə zərri şeykellər var, məsəl üçün, çay, qəhvə üçün. Yəni, o da bir dəbdir. Necə ki, son vaxtlar hamının səhnədə, monitorda, arxa fonda öz loqosu dəbə minib, məsəl üçün. Əslində, çox yaşəkdir. Biz deyir ki, yaxşıdır. Yaxşıdır, bu mənə. Onun brendə çevrilməsini göstərən bir şeydir, məli yəni. Əslində, bu zərzaboni şeylər hamısı rapperlərdən bizə qalır. Sağ olsun, rəhmətli Tupakın start verməyi ilə onların üstlərindəki o seplər, onların qolbağları, o parıltılı sahatlar, zatlar. Ondan sonra bütün dünya mediasında bu fəaliyyətə başlayacaq. Amma mənə elə gəlir ki, əgər rapçılardan danışırıqsa, Tupak, sən dediyin kimi, o dəbi yaradı. Amma eyni vaxtda onda yenə də haradasa daha çox asketik idi onlar. Yəni, o qədər də abartılı deyildi. Sonradan abartıldı. Sonradan artıq... Jay-Z tərəfindən və başqa rəfirlə də. Sən çox yaxşı məqama toxundun Tupaka adını çəkdin. Bizim qonağımızın da heç də Tupakdan geri qalan tərəfi yoxdur. Bir göstərin bizim qonağımızın yeni sənət işlərini. Baxın, baxın, baxın dostlar, görün nələr yaradı. Bunların hamısında bir mesajı var da. Bunlar yəni ki, bir ismarıcdır. Məsəl üçün, burada olan hər şey sənə, mənə, Nərminə aidiyyatı var. Bu kimdir? Bu mənim aktoru fəaliyyətim adına obrazlardır. Bu musiqidir, radiodur. Pauza, gördün. Pauzadır. Sonda isə, sonda isə bu baş verir. Star, ooo! Artı öz həyat yolunu, peşə yolunu cızıb da əlində ki, bəli, tamam, sənin qanun üstündə mən ki, başqa variantı yoxdur bunun olmaq. Bunun təbliğatını çox aparmamışam. Mənə həyatda nə xoşdursa onu edirəm və mən fikirləşirəm ki, bu mərhələmdə artıq dəyişmə dönəmidir. Nə gözəl. Və əgər səhnənin bir başqa bucağından izləyəcəyə baxacaqsa, aparıcı kimi yox. Daha çox ifaçı kimi sözsüz ki, daxilən özümü star hiss eləməliyəm və haradasa arzularım... Hər şey sənin özündə başlayın. Arzularım çox böyük olmalıdır ki, deyir, sıravi əskər general olmağı arzulamasa heç vaxt irəli gedəməz. Həm də bayaq da söylədim, hər şey birinci insanın özündə başlayır. Yəni, sən birinci özünü çox doğru vurguladın ki, özünü bir ulduz kimi hiss eləməlisən ki, o enerjini ötürəsən və enerji məsələsi səndə də çox yaxşı alındığı üçün bu tək enerjidən, ona görə tez-tez arzular. Qazım, bu tək enerjidən eləyərmi? Biz bunu enerjidən, kənardan bir şey kimi bağırır, amma Allah bizə elə yaradır ki, hər şey bizim içimizdədir. O qədər dahiyana bir sistemimiz var ki, biz istəsək çox böyük işlər görək, biz onu dərk etsək, necə deyir, məndə sığar ikən cahan, biz o cahanı... Mən, Hüseyin, xoş gəldin sən də. Çox sağ olun. Biz dedik ki,
bu müğənnilər, sənətçilər logo istifadə edirlər, şeykellər dəbə düşüb, din daha lazımdır, hamı belə qaşlı sifariş edir. Amma mən düşünürəm ki, hərə özü nəsə yaratsın da. Yəni, biz bildik də, logo artıq var. Yəni, bu çoxdur, yəni, var. Yəni, yenilik eləmək lazımdır, hə? Məsələn, mən baxımından götürüm, düz deyil, gör-götür dünyasıdır. Amma ifaçı da nəsə, özü də bir yeni nəsə yaratmalıdır. Rastan əzizim, mənlə çox şeylər yaradırıq. Bax, öz sənətimdən deyim də. Buyur. Mən ifa etdiyim mahnılar, hamısı mənim üçün yazılmış mahnılardır. Onlar hamısı yaradcılıqdır, düzdürmü? Bəli. Və yenə də gəlirsən ona ki, konservativ düşüncə, çox vaxtı o ən gözəl mahnı səslənsin belə. Zaman alır ki, o mahnı qəbul olunsun bəzən. Bəzən heç də qəbul olunmur, tərz uyğun deyil kütləyə deyə. Və ona görə çox insanlar heç nə artıq yaratmır. Onlar olanı götürür, biraz fərqli cür səsləndirirlər. Bu da bir yaradıcılıq növüdür və onlara yetərlidir əslində bu. Ona görə yaradıcı olmaq indiki zamanda nəinki kreativ olmaq deməkdir, həm də çox mübariz olmaq deməkdir, mən hesab edirəm. Hər kəs də mübariz olmaq istəmir, o da onun haqqıdır. Düz də əslində, çünki elə olur ki, keyfiyyətli iş təqdim edirlər, klip çəkirlər, mahnı yazdırırlar. Biz görürük, nəticə yoxdur, tanınmadı heç mahnı. Götürüb hansı köhnə mahnı remake eləyir, yəni nəsə adi, sadə bir klip çəkir, bir kamera ilə, bir studiyada hətta çəkirlər, balaca bir studiyada, rəngləri dəyişirlər. Biz görürsən, baxıldı. Yəni, bilmək olmur bəzən. Çox doğru. Bizim bir maraqlı bu verilişin yeni mövsümündə, özəldə çox əyləndiyim və şou biznesdə yeni mövzular açan, özümüz də bilmədən şou biznesdə yeni mövzular açan bir oyunumuz var. Yəqin siz də uşaqlıqda oynamışsınız da, mən çox sevirəm bu oyunu. Kim, kiminlə, saat neçədə, harda, nə edirdilər? Yəqin oynamışsınız da bu oyunu. Təxmin edirəm, baş verəcək. Sındı qol qanadım, yanıma düşdü. Yox, narahat olmayın. Biz indi bu oyunu oynayacağıq və ilk... Ay, sağ ol. İndi. Təsəvvürüm yalanlardır. Dost arasında evdə başqa cür oynayırıq, başqa sözlər yazırıq. Amma indi biz nəzərə alaq ki, biz efirdəyik, ona görə də efir qayda qanunlarını nəzərə alaraq biz bu oyuna başlayırıq. Biz yazdıqlarımızı və indi bu yazdıqlarımızı oxumağın zamanıdır. Başlayaq. Maqazinlərə yeni mövzu ötürürük. Afaq Gəncəli, Nasbəri Dostəliyeva ilə saat 21:00-da Apsekdə mahnı üstündə dava edirdim. Afaq mahnı oxumağa başladı. Xəbərim yoxdur. Sadəcə olaraq Afaq Gəncəlinin yəni mahnı üstündə dava eləməsi, bilmirəm hansı mahnı olub o. Olub sizin bizdən məndən də gizlincə mahnı yazdı. Deyib ki, Şəhriyar oxuya bilirəm, mən niyə oxuya bilirəm? Afaq qalıb, onsuz da bir də mən. Yox, Afaq meçhulsə istəmirəm, amma mənə həvəsləndirmişdir. Biz Afaqla bir yerdə Aygün Kəzimovanın ad günündə oxumuşduq deyir. İlk startı orada verdim, ondan sonra çünkü... Elə verişlər var idi. Why not? Bu çox maraqlıdır və çox gülməlidir. Niyaməddin Usayev, Xumar Qədimova ilə gecə yarı rayon yolunda oppanırdılar. Doğrudan maraqlıdır. Yəni siz kim yazmadınız? Nərmin Kərimbəyova. Sizə niyə bu qədər ləzzət elədi bu məqam? Orada əslində orada ən avrılı sözü mən yazmışdım. Yox, siz təsəvvür edirsiniz də, yəni niyə belə oppanırdılar? Tamam. Stres atırlar. Belə şey yoxdur da, yəni belə şey yoxdur. Biz Zamiq Hüseynovu həqiqətən də yəni xarizmatik və biraz da yəni özünə belə qapanır. Zamiq-Zamiqlə, yəni təsəvvür edirsiniz, yəni Zamiq-Zamiqlə, yəni burada da özünü göstərir də, yəni. Qız bürcü. Zamiq-Zamiqlə səhər saat 6-da vağzalda tum çırtdırdılar, təsəvvür edirsiniz. Öz-özünə söhbət edir. Siz təsəvvür edirsiniz. Zamiq öpür insanı. Sağ ol. Əlbəttə bu, yəqin ki, bizə indi baxanlar, adı çəkilənlər bizdən incimirlər. Yəqin ki, obyektiv başa düşürlər ki, biz fərqli-fərqli düşüncələrini, fərqli-fərqli mövzuları düşünərək bu
bir yerə gətirmişik bu. Aha. Yenə çox məzəli. Dilara Kazımova, Elgiz Əkbərlə səhər saat 7-də hamamda oğurluq edirdilər. Sadəcə mənim aralarım ki, nə oğurdular onlar? Qətvə oğurdular, dəsmalı oğurdular, nə oğurdular? Çox məzəli idi, həqiqətən də. Yəni, yeni mövzular açdıq. Amma indi musiqinin vaxtıdır. Şəhriyar Əbilov Sən və Mən söyləyəcək. Bəli. Yeni mahnı ad günündə təqdim elədin. Ad günündə Senyorita təqdim etdim. Sən və Mən artıq 6 aydır ki, doğrudur, doğrudur. Sən və Mən birinci mahnımdır. Hələ sonda Aycan gəlir. Mahnı özümlə də amma təqdim eləyə bilmirəm. 12 ilə 10 PR proyekti, kampaniyası. O zaman dostlar, gəlin Şəhriyarın yanına hamımız bərabər. Onun yeni mahnısını. Bərabər. Sən bayaqki deyəsən məqam. Bizim daxilimizdə Humar Qədimov və Niyamətli Musa o qədər tanırdılar. O qədər, yəni, o qədər böyük uşaq var ki, biz onu səsə tullanarak, səsə uçarak və bunu da çox gözəl də yaparaq. Bu şəhər qoy oyansın, al olansın. Hərdən sıxıcı gələn hər şey qalsın geridə, buraxamsın. Faydası nə bunların, qaydasız oyunlar. Dönmərəm yolumdan, ölməsəm onunla. Sən üçün döyünər, gözlər körə görünər. Ruhumu çağırır göylər, susma bir şey söylə. Sənə görə attım gururu, niyə görə sevirik susuruq. Məsafə eşqin küsuru, sənsiz ər attım uçurum. Sənə görə attım gururu, niyə görə sevirik susuruq. Məsafə eşqin küsuru, sənsiz ər attım uçurum. Sən mən bir de bu şəhər qoy oyansın, al olansın. Hərdən sıxıcı gələn hər şey qalsın geridə, buraxamsın. Məsafə eşqin küsuru, sənsiz ər attım uçurum. Sənə görə attım görürüm, niyə görə sevirik susuruq. Məsafə eşqin küsuru, sənsiz ər attım uçurum. Sən mən bir de bu şəhər qoy oyansın, al olansın. Hərdən sıxıcı gələn hər şey qalsın geridə, buraxamsın. Təşəkkürlər, çox zövqlü, çox zövqlü. Həqiqətən də və mən bu ritimləri çox sevirəm. Həqiqətən də Şəhriyar, bu iş səndə alınacaq, bunu əminimlə söyləyirəm. Çünki ona görə bir çox müsbət tərəfləri var. Birincisi, musiqini duyan insandır. Yəni, ümumiyyətlə, televiziya aparıcıları, yəni aparıcılar, bir dəfə Teymur Əmran söyləmişdi, çox az bizdə Azərbaycanda melaman aparıcılar var. Məhz melaman aparıcılar, yəni, məsəl üçün, Leyla Quliyevadır, Salih Bağırovdur, Şəhriyar Ədilovdur. Ona görə də bu baxımdan o müsbət bir halda özü xarizmatikdir, səhnəyə çox yaraşır. Çünki səhnə özü, gəlin etiraf edək ki, yəni sevir də faktura. Mütləq. Bu mahnını Ceyko və Rıza, bizim bildiyimiz dostumuz Rıza yazıblar. Sözsüz ki, aranjman Ramin Əlidir, əgər İsmail Əsadov da musiqili prodüserdirsa. Bu da bir müsbət hal. Bu da bir müsbət bütün mahnılarımı onlara həvalə edirəm. Onu ölkələrdən daha böyüyü. Bizim şovbizinizdə yəni musiqini anlayan insan tanımıram. Çox gözəl. Hüseyin, sən Şəhriyar haqqında məqalə yazmısan?
O zaman araştırma yazdım. O zaman səfərlərdə idi. Yəqin Bali ilə. Yazmısan? Yox, yəni ümumiyyətlə, yəni söhbət müğənni kimi deyil. Aparıcı kimi məsəl üçün onun nə vaxt təbii ki oldu məsəl. Ola... Hatırlamıram ha, nə yazmışam. Nə yazmışam? Ola bilər. Bəs ifaçı kimi məsəl üçün aparıcının müğənni olması xəbərini yazdınmı? Şəhriyar müğənni oldu mu deyə xəbərini yazdın. Yazmamısan. Bu xəbər axı xəbər kimi yayılmır? Yayılıbmı? Çox da yox. Mən bunu yəni şəhərlər mahnılar təqdim edir, amma mən o keçidi bax bu gün elan edir ki, mən keçi edirəm. Mən onu yox, əslində çox müzakirələr olub və televiziya verilişlərində də mən ona eşitmədim. Şəhriyarın həyatında reinkarnasiya yaşanır hal-hazırda. Hal-hazırda hə, başqa bir mərhələdir. Bəli. Və yox, məqalələr çıxdı birinci mahnı çıxanda. Çıxdı, oldu ki, Şəhriyar yeni mahnı çıxartdı, artıq başqa mərhələyə keçir, müsahibələr oldu. Hı. Amma sözsüz ki, bir mahnı ilə heç kim müğənni olmur. Hətta deyilənə görə belə bir sistem var, dünya şov biznesi. Üçüncü mahnıdan sonra artıq sənə ciddi baxmağa başlaya bilərlər. Hətta o da var. Ona görə ki, çoxları hobbi kimi oxuyub gedirlər. Bir şey, inatkar yanaşır, inansaz. Bir insan ki bilsə kimdir, hara gedib nə işlə məşğul olsun da mütləq yolunu bilməlisən. Bəli, tamamilə doğrudur. Hüseyn İlham Əquliyeva demişkən, Ertan Azamiyyətku adına. Biz davam edirik hörmətli tamaşaçılarımız, sizə hədiyyələrim var. Verilişimizin baş sponsorundan Azərbaycanın məşhur çay markası Berqa çayları verilişimizin baş sponsorudur. Gətirin zəhmət olmasa. Gətirin. Dostlar, bizdən qəbul edin hədiyyələrimizi. Hüseyn, buyur əzizim, nuş olsun. Yazı yazarkən, səyahətdə olarkən sən də tez-tez olursan Azərbaycan çayı. Sənə isə çayı belə təqdim edirəm. Hacı ha, meri şərəb. Al. Ula, Zita Gidə yadıma düşdü. Onu danışdım, mən də elə təqdim elədim də sənə yəni ki. Təşəkkür edirəm Berqa. Dostlar, əyləşin zəhmət olmasa. Çox sağ olun. Sevə-sevə istifadə edin, nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Artıq toy mövsümü başlayıb və toyunuzu siz peşəkarlara etibar edin təşkilat baxımından. Special Day şirkətinə toyunuzda hər zövqə uyğun dekorların hazırlanması, müğənni seçimində sizə düzgün tövsiyə, foto və video çəkiliş və bir sözlə toyunuzun təşkilatçılığına aid hər bir mövzuda zəng edin 051-777-77-53 nömrəsinə. Special Day həyatınızın ilk gününü, unudulmaz gününüzü daha maraqlı və fərqli etmək üçün verilişimizin sponsor isə Altun Saray'dır. Altun Saray artıq yeni mövsümə hazırdır. Toylar Altun Saray'da bir başqa keçir. Təkcə toy deyil, eyni zamanda hər gün show proqram, müxtəlif VIP otaqlar, karaoke otaqları, bir sözlə istirahət üçün hər şey Altun Saray'da. Minnətdaram. Hə, dostlar, biz davam edirik. Biz davam edirik. Bizim deməli, bazamızda çoxlu suallar var show bizneslə bağlı. İndi biz kompüterimizə müraciət edəcək. İndi hal-hazırda süni intellekt dönəmidir. Xüsusilə sürətlə yayılan süni intellekt məni biraz qorxudur, amma eyni zamanda da Amma mən süni intellekt istifadəçisi olaraq, yəni mənim işimi məsələn ki, xeyli asanlaşdırır. Sizi Kazım, sənin işini asanlaşdıra bilər, amma bir müddətdən sonra mən qorxuram ki, bəstəkarlar artıq peşəsini dəyişsin. Yox, mən elə gəlir ki, amma nə qədər də olsa da, insan əli deyə bir şey var da, deyirlər, hər də nəyə görə? Məsəl üçün, bir mağazada, deyək ki, bir xalça daha bahalı satılır, çünki deyirlər, əli işidir. Bir söz deyim, son zamanlar insan beyninin bütün funksiyalarını ili ildən güclənən AI proqramına yükləyirlər və bir müddətdən sonra əgər pikə çatsalar, bizim bir 10 il bundan qabaq və yaxud 5 il bundan qabaq gördüyümüz Hollywood filmindəki hekayələr baş verə bilər. Yəni süni intellekt dərk eləsə ki, o özü daha çox önəmlidir və insanlar mane olurlar təbiətin inkişafı üçün. Necə ki, axırıncı J.Lo'nun Jennifer Lopez'in filmində gedmişdi bu hadisə. Süni intellekt birdən-birə qərara gəlir ki, insanlar onun funksiyasını dəyişir, daha zəki eləyirlər onu. Və bütün informasiyaları alır, saytlardan, filmlərdən, verilişlərdən. Qərar yer ki, insan bu planeti məhv edir. Amma mən düşünürəm ki, kim necə istifadə elədirsə, kim necə istifadə edirsə, onun da bir çərçivəsi və bir həddi var. Məsəl üçün, kimsə internetdən çox çirkli, çox pis istifadə edir. Kimsə amma yararlı istifadə edir. Tam razıyam. Bilirsən, hər ən öz daxili dünyası, hər ən öz IQ-su, hər ən öz dünya görüşünə görə. Kimisi hansısa bir silahla ailəsini doğurur, kimisi isə insanlara məhv etmir. Bizim indi kompüterimiz, bizim bazamız müxtəlif suallar bizə verəcək. Mən özüm də bilməyəcəm nə suallar hazırlayıb bizim üçün. Sual yağışı. Sual yağışı. Monitorumuzda indi ilk sualımızı kompüterimizdən, bazamızdan bizə ötürüləcək.
Gəlsin ilk sual, görək bizə ilk sual nə gəlir? Rəqibsiz ifaçı varmı? Nərmin xanım, sizdən başlayaq. Yəni, hanı deyilər, mənim rəqibim yoxdur. O baxır mövqeyə, yanaşmaya. Mənə də bu sualı verəndə mən eyni cavab verəm. Mənim rəqibim yoxdur. Bunu deyə bilərəm. Nəyə görə? Ona görə yox ki, şov biznesdə ifaçı yoxdur məndən başqa, özümdən yaxşısı yoxdur. Təcə, mən hesab edirəm ki, mən mənəm və təkrarım ola bilməz və yoxdur. Bəlkə də ola bilər, hansısa bir təkrar. Hazırda yoxdur. Ona görə mən onu rəqib kimi görmürəm. Amma o ümumilikdə əlbəttə ki, böyük rəqabətdəyik və ifaçıların sayı həddindən artıq çoxdur. Hamımız bir rəqabətdəyik. Bu da danılmaz bir fakt. Növbəti sualımız, mediatik məşhur kimdir? Yəni, mətbuatda xəbəri çıxarkən daha çox oxunan bu sualın cavabını gəlin Hüseyindən başlayaq və davam edək. Hüseyin, mediatik məşhur hansı ki, bax, düzgün cavabı Hüseyin verəcək. Bilirsən ki, onu haqqında yazacaqsan və baxış sayı çox yüksək olacaq. Mediatikdir də məşhur. Yaxud da ki, məşhurlar deyək hətta, tək olmasın. İlk növbədə nədən sağlama Elza Seyidcahan gəldi. Elza Seyidcahan. Doğrudan da haqqında nə inirsə hamı yazır və çox baxış, böyük baxış toplayır əslində. Düzdür, tənqidi şərhlər deyə tərincə olur və bu baxış təsir eləyir ki, bu şərh gəldikcə video daha populyarlaşır. Təbii. Yəni, viral olur adətən videoları, xüsusilə də yazdığı şeirlərini. Keçən həftə... Amma bəstəkar kimi də yəni, qeyd edim ki, həqiqətən sənət nə, yəni, yaradılan söz ola bilməz. Onu yəni, heç mən də qiymətləndirə bilmərəm, öz payıma deyim. Amma digər tərəfi də var ki, doğrudan da mediatikdir. Keçən həftə ən çox müzakirə olunan Elza Seyidcahan xəbəri onun elə bax, bu pavilyonda yıxılması oldu. Bütün saytlar yazdı. Yəni, biz onu yayınladıq, amma necə yayınladım? Mən şəxsən onun özündən icazə aldım. Yəni, hər kəs bilir ki, mən təbii ki, istəyərəm verilişim baxılsın, istəyərəm verilişim reyting toplasın, amma öncə mənim üçün insani dəyərlər var, hansı ki, onu mütləq özündən soruşmalıyım. Çox təşəkkür edirəm. Soruşdum özündən, Elza xanım, bunu yayınlayaqmı deyə? Dedi, yayınlayın, özü də müsahibə verir. Şəhriyar üçün mediatik məşhurlar kimdir? Yəni, Elza Seyidcahan doğrudan da mediatik, amma bunun başqa tərəfləri var. Niyə görə mediatik? Mənim üçün Aygün Kazımova, Röya, hansı bir təqdimatı, hansı bir çıxış olmasa, bütün sosial şəbəkələrdə yayılır, insanlar onu dinləməyə başlayırlar, o musiqilər, o mahallar. Bir də ki, hal-hazırda son dönəmdəki mövzular. Yəni, biraz başqa musiqi, hə? Heç PR dənəmək istəmirəm olaraq. Mahnı qalmaqalı. Mahnı qalmaq. Mahnı da bir mahnı olayı. Yəni, mahnı da bir mahnı olayı. Yəni, mahnı da bir mahnı olayı. Heç bizim o qədər haqqı tapdanılmış mahnılarımız var ki, ona görə dava eləməliyiz. Yox, mənə maraq... Ona görə biz siz o qonşu bədxalq insanlar bizim mahnılarımızı uğurladılar, bizim xalq mahnılarımız, bizim əsərlərimizi. Heç mahnı qalmaqalına çıxmadınız. İndi bir dənə elə-belə bir aydan sonra heç kim yadda düşünəcək mahnıya görə, mahnıya görə belə dava eləmək olar. Əslində, yəni, onların yəni, bəlkə də dava eləmək səbəbləri bu günlər bizim onları müzakirə eləməyimizdir və gündəmə, aktiv olaraq gündəmdə qalsınlardır. Amma bu gündəmlər həmişə xatirələrdə negativ və biraz ucuz qalır deyə yəni, onlara daha keyfiyyətli mahlar ifa eləyib səhnəmizin sevimlərinə çevirmək istəyir. Onu o, bizim faciəmizi, zamanımızın faciəsinə göstərir ki, nə show business, nə yaradıcılığa uyğun bir şey deyil bu. Bu səviyyədə olan, yəni heç müzakirə etmək istəmirəm. Bir də, yaxşısın. Nəticədə bizim sənətimiz, görün necə gözəl səhəcə, incə sənət, musiqi, yaradıcılıq. Bunu yəni bu qədər ciddiliyə, polisə qədər gedib çıxartmaq, nə bilim, belə ciddi bir mövzuya çevirmək, incə sənəti, musiqini, yəni bu tərəfdən çox... Kazım, bax, bir tərəfdən mən fikirləşirəm ki, bu insan haqqı var, musiqini alıb, aranjman eləyib, ən azından bir 5000-6000 pul qazıb. Ona gəlin belə səmimi. Yox, məsəl üçün. Açıq maraqlı deyil artıq. Nərmin, mən çıxdım mövzudan. Mən o demirəm. Onları müzakirə etmək istəmirəm. Mən və yaxud da Nərmin bir mahnısı var və bunun hüquqları var. Bu onun pul verib alıb o mahnını. Belə deyim. Mən bilmirəm hansı tərəf düzdür, hansı tərəf alıb yoxsa oğurlayıb. Mövzunu müzakirə edirəm. Əgər mənim mahnımı kimsə mənə icazə oğurlayırsa, dünyanın hər yerindən bunu məhkəməyə verirlər. Nə gəşəkdir bu? Nərmin xanım mövzu dəyişir, bilirsiniz də, yəni. Başa düşürsən də, Şəhriyar nə demək istəyir, yəni mövzunu dəyişir. Nərmin xanım, mövzuna bağlı sizin də fikrinizi eşitək, sevə-sevə istifadə edin. Çox sağ olun. Mediatik məşhurlar kimdir sizin üçün? Deməli, üç sahə bölərdim. Birinci, bayağı musiqi, hansı haqda danışmaq istəmirəm, bayağı musiqi qaldı bir tərəfdən. Digəri, əlbəttə ki, Şəhriyar qeyd etdiyi kimi Aygün xanım və Röya Ayxan da hər ikisi, amma onlar daha çox öz işləri ilə mediatik olmaq sırf.
keyfiyyətli, amma sırf musiqiyə görə onlar mediatiklər. Əsl mediatik şəxs Elə Seyircahandır Hüseyin dedik ki. Aydındır. Çünki hər bir hərəkəti artıq rezonans yaradır. Rezonans yaradır. O bilir nə eləyir. Bir sual daha, bir sual daha, sonra isə biz reklamlara bağlanacağıq. Bir sual daha. Şou biznesdə nə bezdirib? Bizi nə bezdirib şou biznesdə? Mən deyəcəm sən bayağılıq. Bayağılıq. Ucuz, bozbaş mahnılar. Artıq azalırlar. Artıq YouTube-da hansısa bir mahnı axtarışa çıxanda artıq keyfiyyətli mahnılar mən yeyə danışıram. Düş olsun. Problem yoxdur. Biraz öyrə bəsdir. Niyə? Çünki hər gələn nəsil o bir nəsil idi. Gəldi, o dekada artıq yavaş-yavaş bitməyə başlayır və yeni nəsil gəlməyə başlayır. Bizim nəsə payımıza onlar düşdü də. Yəni biz düşdük onlar da bir eyni vaxtda. Yox, biz indi... Bəli, mübariz də olmuşam da, mən axıra qədər gərək nəsil qırmayaq da. Nərmin, onsuz da... İstəmirəm, artıq istəmirəm, amma gəlir başlayın. Onsuz da axıra can da, biz ayaqlaşa-ayaqlaşa, mən məsəl üçün mübariz subut olaraq dünya ulduzlarının Bruno Mars-ı gətirir. Bu fenomenal insan öz punk stilini də saxlayır, amma zamana görə fərqli bir stylara keçir. Hər zaman rəqsi ilə, stili ilə... Biz paralel olaraq, bəli. Bəli, və Bruno Mars kimlər də həyata gəlir ki, biz də onlardan bəhrənə və yaxud dünya ulduzları onlardan bəhrənə. O balaca Michael deyirlər ona, Nərmin düzdür. Amma, yəni mən bu söhbəti uzatmaq istəmirəm, amma televiziyalarda tək günahı görmək olmaz deyə düşünürəm. Yox, tək günah onlarda deyil. Dostlar, bilirsən, bizim yaxşı dediyimiz ifaçılarda komplekslərin artıq belə, bilirsən nədir, həddi-hüdudu artıq aşmağa başlayıb. Ən yaxşı ulduzlarımızın kompleksləri var. Efirlərə əvvəlki münasibət yoxdur Şəhriyar. Halbuki bir 20 il bundan öncə sən özün yaxşı bilirsən, kanala çıxmaq üçün aylarla növbəyə duran məşhurlar indi heç televiziya kanallarını heç saymırlar. Dostlar, biz bu mövzunu gəlin reklamlar arası öz aramızda müzakirə edək. Çünki çox müzakirəli bir mövzudur. Amma indi ARB TV-də çox qısa reklamlar. Nərmin Kərimbəyə demişkən, burdan necə atlanardım? Belə təqdim eləyərdim. Hörmətli tamaşaçılarımız, şov biznesdə reklamlar. Verilişin baş sponsoru Berqa Çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özəl.
Təşəkkür edirəm, Məlum xanım, minnətdaram. Sağ olun. Burada nə edirəm? Mən burada qonağımızın mikrofonunu düzəldirəm. Nəsə verir orada baş. Siz danışın, danışın. Nəsə verir orada baş, amma çox təşəkkür edirəm. Hər şey yaxşıdır, müvəqqəti yola verə bilərik. Reklamlardan sonra hörmətli tamaşaçılarımız özəl davam etməkdədir. Yeni mövsümdə daha coşqulu, daha əyləncəli, musiqili və bu axşam mən əziz həmkarım və eyni zamanda da əminəm ki, yaxın gələcəkdə, çox yaxın gələcəkdə, yəni solo konsertini gedib izləyəcəyimiz Şəhriyar Əbilovov. Alqışlayın dostlar bir-birinizi və əlbəttə ki, yenə də həmkarım deyə bilərəm artıq. Bir ildən çoxdur ki, o həm də aparıcı missiyasını peşəkarcasına həyata keçirdir. Bəli, və eyni zamanda zövqlü repertuarı ilə Nərmin Kərimbəyovam. Və əlbəttə ki, jurnalist Hüseyin Məmməd Salahov, hər üçünüzə dostlar çox təşəkkür edirəm. Bu axşamı bərabər keçirdik. Mənə gəlir ki, yaxşı bir zaman bərabər yaşamış çox oldum. Çox gözəl zaman keçdik, çox möhtəşəmdir. Biz əsas o enerjidir, o ağrıq. Sən bizə onu ötürdün, biz də sənə borcumuz edirik ki, içimizi açar. Minnətdaram, çox sağ olun. Olsa Nərmin harada var, dinamika oradadır. Bəli. Mən də biraz o dinamika vibrasiyaya qatdım, o enerji vibe qatdım. Nərmin xanım. Kənan, təşəkkür edirəm sənə. Mən təşəkkür çox edirəm. Təşəkkür edirəm. Bir dənə sözüm var ki, bir narazılığım var ki, tez bitdi yəni. Tez bitdi. Hələ onun davamını istəyirəm. Doğrudan da zaman çox ədalətsizdir. Yəni, ürəyimiz sıxılanda zaman keçməz. Yəni, zaman keçməz. Elədir. Amma haçan ki, bizim əhvalımız yaxşıdır, məsələn, səyahətə gedərik, vaxt elə tez gəlib keçər, məsəl üçün. Yəqin ki, sizdə bu məqam yaşandı hal-hazırda. Bəli, bəli. Çünki çox gözəl atmosfer var, sənin verilişlərin ümumiyyətcə maraqlıdır. Təşəkkür edirəm. Sən özün fərqli cür yanaşırsan insanlara, o mədəniyyəti ki, təbliğ edirsən, ilk növbədə o çox nadir bir şeydir artıq. Halbuki biz mədəniyyət işçiləri hamımız. Amma mədəniyyətdə artıq mədəniyyət qalmayıb. Ona görə sənin kimi aparıcıları görəndə, onlarla təmas edəndə insan ruhlanır, ruh qidası alır. Doğrudan da elədir, fikirləşir ki, həyatda maddiyyatdan da başqa, nələrdə problemdən də başqa nələrsə də var. Artıq, nə yaxşı incisənət var. Sağ ol ki, varsın. Artıq formalaşmışdır. Çox sağ ol. Həmkarımız ona görə o insan həm mədəniyyətin, artıq illərin təcrübəsi var üzərində və hər yerdə deyirəm ki, Kazım çox mədəniyyətli, əxlaqlı, işinin peşəkarı, musiqini, sənəti anlayan bir peşəkar aparıcıdır. Çox sağ ol. Və hətta öz verilişimə belə qonaq gələndə biz hətta bütün texniki kadr arxada dedik ki, nə qədər həm söz bazası çox mükəmməldir, həm iki verilişin ikisində də olub Dövlət kanalında, tərif gedirdi. Sonra onu özünə çatdırdı. Minnətdaram əzizim, minnətdaram. Uğurlarınız bol olsun. Və Hüseyin Məmməd Salahov, buyur əzizim. Verilişdən zəng gələndə düşünmədən razılaşdım. Çünki bilirəm ki, özəl medianın adı varsa, demək hər şey yüksək səviyyədə olacaq. Çox sağ olun. Qapıdan içəri girəndən elə göstərilən hörmət, diqqət və verilişin özü belə gözəl keçməsi. Hər şey olur. Siz bizim evimizin qonağısınız. Dayanmadan səyahətlər Hüseynin səhifələrində izləyə bilərsiniz. Və sonda Şəhriyar Əbilov bizim üçün Signorita oxuyacaq, eləmi? Signorita. Və bugün sənin Signoritan Nərmin Kərimbəyova olacaq Şəhriyar. Bu mahnı ilə biz sizinlə sağollaşacağıq. Amma bir daha baş sponsorumuz haqqında Berqa çayları, verilişimizin baş sponsorudur. Dadlı ləzzəti Berqa çaylarından için dadın. İndi hal-hazırda akşam saatleri olduğu için seçim olaraq sizə tövsiyəm jasmin çaydır və yaxud da ki fil, yaşıl çay çeşidləri, çünki Berqanın məhz yaşıl çayı, jasmini xüsusi bir daddadır. Axşam saatlarında isə yaşıl çay bir başqa insana xoş əhval təsir göstərir. Berqa için, için ki əhvalınız xoş olsun. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Toy mövsümü başlayıb, toylarınızı Special Day şirkətinə etibar edə bilərsiniz. Toy təşkilatçılığı mövzusunda hər bir məlumatı əldə etmək üçün 051-777-7753 nömrəsinə zəng edin. Toyunuza hər zövqə uyğun dekorların hazırlanması, müğənni seçimində sizə düzgün tövsiyə, foto və video çəkiliş və başqa təşkilatçılığa aid, toy təşkilatçılığına aid hər bir mövzuda Special Day sizə yardım etməyə hazırdır. Təşəkkürlər, bir daha Şəhriyar Əbilovdan gözəl bir mahnı ilə bu axşamki proqramımızı yekunlaşdırırıq. Gecəniz xeyrə qalsın. Gəl gözəl oynayaq ol mənim signoritam. Duruşum, gülüşüm məni cəlb edir yaman. Gəl danışalaq sızın bir margarita. Başımı əlimdən almışsan hər şey duman. Oh, mənim bir tanım. Səni elə
kimi hisset hislerimi hapset bedenimi kaynat gözlerimi ahı beyaza gaz ah bu ne renk bu ne tat. Güzel oyna yavrum beni señoritam. Duruşum gülüşüm beni cebedir yaman. Gel tanışan haksızım bir margarita. Başımı elimle lanma sana şey duman. Why don't you know I want to be señorita? Passion is beating me up and you're electrical. Shot of your love like a margarita. Give me your love and give me your kakakata. Benim elimi çekmek çok zor. Bir hata yapsan çekmeyi de zor. Hadi bir dans edelim sana bir şans verelim. I'ma give you sex on the beach. And teach a little trick so you can reach. Adım Elanda, tadım pina kalanda. Yum yum Yunan yoğurtlu baklava. Señorita, duruşum gülüşüm beni cebedir yaman. Gel tanışan haksızım bir margarita. Başımı elimle lanma sana şey duman. Why don't you know I want to be señorita? Passion is beating me up and you're electrical. Your love like a margarita. Give me your love and give me your kakakada. Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel.